Mənim üstünə həsrət gecələr. Dağ kevərin uğrunu aydınlana bilməz gecələr. Belə nəzr eyləmişəm, canı yedim yara fəda. Səcdəyə baş qoyub etdim belə niyyət gecələr. Sistəmin dərbi bəla xoşdur mənə səbr edirəm. Şükür ola kim tökülür başıma neymət gecələr. Vəslə vasıl edən aşıqları hicran olmuş. Vəsl ilə yar qoya boynuma minnət gecələr. Eliyə xanəy bərbadımı abad olşuq. Gəlişi ilə bərə viranəyə ziynət gecələr. Eləmə abi həyat təklifin ol aşıqə ki, yar verirlər ləbindən ona şərbət gecələr. Amına xoş bu kesin halına ki, vəslə yetər. Ola istəkisi mehman ona xəlbət gecələr. Teyib şeydə deyil ki, gecənin bir ayrı bir nəsəsi var. Xüsusda Allah qorumanı qəlb gecəsindən hazır edir. Gecədə bir hikmət var. Gecə hər hansı bir günüz söhbəti bir davarda az söhbət olur. Gecələr aşıq və məşuğu üçün fürsət fürsət olur. Çünki günüz söhbəti bir davarda az söhbət olur. Gecələr aşıq və məşuğu üçün fürsət olur. Eşq dərdiyinə düşənlər yuxu bilməz gecələr. Hər kimin yoxdursa bu dərdi yatıb rahat olur. Və Həzrət Səkinəm deyilən, ya Həzrət Səkinə, Həzrət İbəliyə, Həzrət Səkinə çağırırlar, Əliyə Kibərsənin qanarı qorunurlar ağlamağa, onlar baxışırlar gecələr ağlamağa. Bir şümür bilsə, başı ilə danışır. Bir şümür bilsə, gəlib qoymaz üzümə şildə vurar. Şümrü görsə, məni qoymaz üzümə şildə vurar. Mən qabul eylərəm, amma sənə çox zəhmət olur. Əliyə Kibərsən. Allah tərbə qubət verir. Sağ ol. Seyyid başlayın görə.